Geçen videoda maliye siyasetinin ne olmasından, ne zaman ve niyə tətbiq olunmasından danışdıq. Bu videoda isə dövlətin nəyə görə məhz böhran dövründə daha çox bu xərcləməsindən danışacağıq. Fiscal multiplier və crowding out təsirlərinin nə olmasını öyrənəcəyik. Bildiyimiz kimi böhran dövründə hökumət dövlət xərclərini artırır. Bu zaman isə xərclərin daha çox hissəsini infrastrukturlara yönəltməyə üstünlük verir. Çünki böhran zamanı istehsalat faktorları tam istifadə edilmir və işsizlik olur. Məsələn, əgər dövlət bu zaman yeni yol salmağa qərar verərsə, bu nəticənin ümumi daxili məhsulun yüksəlməsinə və iqtisadi inkişafa səbəb ola bilər. Bəs nəyə görə yeni yol salınması ümumi daxili məhsulun yüksəlməsinə səbəb olur? Çünki yeni yol salınması yeni iş yerlərinin açılması deməkdir ki, bu da işsizlik səviyyəsini azaldacaq. Aydındır ki, bu da öz növbəsində istehlakın və istehlak xərclərinin artması deməkdir. İnsanlar pul qazandıqca daha çox xərcləyir və daha çox investisiya edirlər. Beləliklə, gördüyümüz kimi, dövlət xərclərinin artması ardıcıl olaraq ÜDM-ni təşkil edən faktorların artmasına səbəb olur. Məhz bu təsir fiscal multiplier adlanır. Bəs əgər böhran dövründə deyil də, tam məşğulluq zamanı dövlət xərclərini bu cür artırsaydı, nə baş verərdi? Tam məşğulluq zamanı dövlət yeni yol salanda özəl sektordan bəzi işçilərin dövlət sektoruna yönəlməsinə səbəb olur. Bu, ümumi daxili məhsula təsir etmir, çünki onsuz da dövlətdə tam məşğulluq var idi, yəni işsizlik yox idi. Bu, sadəcə özəl sektor xərclərini sıxışdırır. Dövlət xərclərinin artmasının özəl sektor xərcləri üzərindəki bu cür təsiri crowding out effekt adlanır. Dövlət hər hansı layihə həyata keçirərkən nəzərə almalıdır ki, bu özəl sektor üçün çətinlik yaratmayacaq. Yəni onların bu resurslardan istifadəsi məhdudlaşmayacaq. Crowding out effect o zaman baş verir ki, dövlət özəl sektorun görəcəyi işi həyata keçirir və əlavə istehsalı təmin etmir. Dəstək olmaq üçün videonu bəyənməyi və abunə olmağı unutmayın.